Evdəkilərə salam, Tacir Şahmalıoğlunun evində qonaqdır. Sizin böyüydülər Tacir Bey. Ərtləyəm dərdimi, kimə söyləyim? Amma məndə faklar var. Onu narahat edən nələr və kimlərdir? Azərbaycanımızda hansı musiqilər təbliğ olunur? Bayağı musiqilər, dəxilsiz musiqilər. Yaxşıdan gələ biraz arxada olur. Mən o fasiləni məni küstürdülər ki, mən o fasiləni verdim. Tacir Şahmalıoğlunu, onun səsini kim küstürdü? Şahmalıoğlu ailəsi haqqında nələr açıqladı? Neçə yaş sizdən kiçikdir yoldaşınız? Yox, 2 yaş məndən böyükdür. Yaşın nə fərqi var ki? Sevib evlənmişsiniz Tacir müəllim, yoxsa necə olub sizlə? Daha maraqlı və həyəcanlı anlar bu həftə. Evdəkilərə salamda.